44 gün davam edən vətən müharibəsi Azərbaycan ordusunun misilsiz qələbəsi ilə yekunlaşıb. Belə ki, milli ordumuz işğal altındakı torpaqları azad etməklə yanaşı, düşmənin 30 illik mühəndis istehkam və müdafiə sistemini darmadağın etdi. Türkiyənin Müdafiə Nazirliyinin sabiq sözcüsü Briqada Generalı Yücel Karaoz bildirib ki, Ermənistanın Müdafiə Nazirliyinin itkilərin sayı ilə bağlı verdiyi rəqəmlər həqiqəti əks etdirmir və belə müharibələrdə yalan söyləmək mümkün deyil. O əlavə edib ki, müasir pilotsuz uçuş aparatları və PEK sistemlərindən müşahidələr onu göstərir ki, Ermənistanın 10 minə yaxın itkisi var. Türkiyə ordusunun generalı daha sonra vurğulayıb ki, Ermənistan ordusu müharibə zamanı bütövlükdə şəxsi heyətin 25%-ni, silah sistemlərinin 65%-ni itirib. Stat. Onların baş naziri də bu barədə danışıb. Ermənistan ordusu 44 günlük müharibə zamanı 65% silah sistemlərini itirib. Bunları təsdiq edən görüntülər Azərbaycan Müdafiə Nazirliyində var. Ermənistan düşdüyü vəziyyətdən 15 il ərzində çıxa bilməyəcək. Bu da Azərbaycanın vətən müharibəsində əldə etdiyi ən böyük uğurlardan biridir. Statın sonu.